Thank you.
Thank you.
am fost pe avion, să fie avion, vor bere ce fie, a fost cantă de arroz.
Thank you.
I
Thank you.
Thank you.
Thank you.
Jag ser den här. Yes. Yes. Det där var från Sibanchets huvud. Su da getirir misin?
Thank you.
8-9. Mən bu çox qəşəkdir. Böyükən növbəsi başı yaxşı olur. Özləm. Çay qırağı böyükən. Həsəbə, o da siz yığan böyükən növbəsi lak güzəl dadı olur. Gələ nə? Nurlu səslər gələ. Çay bitər, biraz uşaq parmağına qandırı başa düşürəm. Mən nə sən söhbət edirəm. Thank you.
kimseyle uşa.
J'avais la gueule sur la maison, ça. Même si elle sur la table, elle a eu du muscle, ça.
Я не сломал. А ты набили нас в красный? Ой-ой. Хочу.
Yaxşı. الله أكبر الله أكبر لا إله إلا الله
Güzel laf bir şey değil. Öyle mi? Allah bütün işlerinizi böyle güzel yolun dilesin. O niye? Diyor. Götüm de iyi. Tabii sen istersen çalışsın.
da o şiirinde yiyip yiyecek. Derman atmışım. Ölürüm sana. Güle güle. İyi misin? Et mi çay işte? Belasına parayacağım. Böyle pişmişim de parayacağım. Para.